Ukrayna ordusu işğalçıların qərargahlarının və silah ambarlarının ovuna başlayıb. Bunu Ukrayna Prezidenti Ofisi rəhbərinin müşaviri Aleksey Arestoviç bildirib. Arestoviçin son 7 gündə Donetsk və Lugansk vilayətlərində işğalçı Rus ordusunun 17 silah-sursat ambarının məhv edildiyini deyib. Rusların Kremençuk şəhərində ticarət mərkəzinə raket zərbəsinə Ukrayna ordusunun cavabı ciddi olacaq. Zərbələr yalnız hərbi obyektlərə vurulacaq. Siyahımız uzundur. Yaxın günlərdə bəzi xəbərlər olacaq, Arestoviç bildirib. Xatırladaq ki, iyunun 27-sində işğalçı Rus ordusu Poltava vilayətinin Kremençuk şəhərində ticarət mərkəzinə raket zərbəsi indirib. Nəticədə xeyli sayda ölən və yaralılar olub.